O zaman ki tökülüyü biz. Bildin? Karışık var edeyim. Kalkonlar hadi. Ay bada var. Sen halal olsun. Pravı bildin sen. Onu getirdin. Allah'ım da olsun. İşi pul qazanmaq üçün işləmir. Kim deyir ki, adam pul qazanmaq üçün işləməlidir? Kimsə belə söz deyirsə, yalan söz. Adam pul qazanmaq üçün işləməməlidir. Adam Allahın sevimlisi olmaq üçün işləməlidir. Sizi aldadıblar ki, deyirlər pul qazanmaq üçün ged işlə. Adam dəqiq işləməlidir, məsuliyyətli olmalıdır, işini dəqiq görməlidir. Amma pul qazanmaq üçün yox, Allahın razılığını qazanmaq üçün. Çünki Allahın xoşu gəlir işləyən adamla. Sən o müamiləni elə, pul oradan gələcək, sən onu da nazla götür. Hə, deyirən, sən də varsan burada. Mənim elə bilirdim prosesdə elə Allahla mənəm, sən hardan gəldin? Hə, sən də varsan da gəlmirsən də götürürəm səni. Məntiqə baxın. Mən pul qazanmaq üçün evdən çıxmamışam. Mən çıxmışam ki, Allah mənə deyib ki, işləyən adamdan xoşum gəlir. Mən çıxmışam Allahla, iş görürəm dəqiq nizam.